herkese. Bu videomda mən sizlərə kompüterimizdən silinmiş faylların geri qaytarılmasını istəyirəm. Bunun üçün isə bizə Advanced System Care proqramı lazımdır. İlk öncə direkt My Computer. Burada hər hansı bir diskdən faylları silir. Məsələn, məndə 1 və 2 adlı keçidlər var. Bunları bir dəfəli sildim. Gördüyünüz kimi heç səbəti əlçimdir. Sonra Advanced System Care proqramımıza daxil edir. Özliyyət proqramımız açılsın. Burada alət çantası bölümündən silinəni qurtarıcı proqramımız aktiv edir. Əgər siz proqramını işləməmişsinizsə, proqramın üstündə bir dəfə sağ sol düyməsini vuraraq işləyə bilərsiniz. İndi mən burada şəkilləri hansı fayldan sildimsə onu seçirəm və irəli edirəm. Burada onun nə olduğunu təyin edirəm, mahnı, rəsim, video və s. Mən rəsim silmişəm, ona görə seçirəm və irəli edirəm. İndi mənim sildiyim şəkilləri tapacaq. Şəkillərimi tapdıq, aha. İndi şəkillərin üstündə sağ sol düyməsini hər hansı bir dəfə basıram və şəkilləri seçirəm və irəli eləyirəm. Birincini seçib irəli eləyirəm. Sonra bunlardan artıq çıxıram və save diskimə geri dönürəm. Daha doğrusu dedik. Və şəkillərim yerindən yerindir. İstəyirsiniz, gələk baxaq. Aynı şəkillər deyil. İzlədiyiniz üçün sağ olun. Kanalıma abunə olmağı unutmayın.